Ve Peygamberimiz sallallahu aleyhi ve sellem hadisinde buyurur ki, azan verildiği zaman "Kulu misle ma yekulul muezzin." Müezzinin dediğini tekrarlayın diye Allah Resulü sallallahu aleyhi ve sellem bizlere tövsiye edir. Ve düşünün ki möhtərəm qardaşlar, bu əzəmətli vaxtı, bu qısa bir vaxtı ne kadar savab qazana bilərik. Bunları təkrar etməklə mümin ne kadar böyük savab qazana bilər. Və bundan birinci növbədə nəfsimizi məhrum edirik. Və sonra azandan sonra oxunan dua var, hansı ki səhih hədislərdə gəlir. Allahumma Rabbə həzihi də'vəti təəmmə və salatil qaimə ati Muhammedənil vasiləti vəl fəzilə və ba'athhumma məqamən məhmudən illəzi va'addə. Və sonra gəlir ki, bir rəvayətdə raditu billahi Rabbə və bil İslami dinə və bi Muhammedin sallallahu aleyhi və səlləm nəbiyyə. Azandan sonra bu duanı oxumaq. Və sonra da möhtərəm qardaşlar, ən çox da səhlənkar qaldığımız məsələlərdən birisi də azanla iqamə arasındakı o vaxtı dəyərsiz keçirməyimiz və xüsusən də bəzi qardaşlarımızın o vaxtda dünya söhbətlərini ortaya salması, dünyadan danışması, bu da görsən bir çox qardaşlarımızın haqqına girməyimizə səbəb olur. Hansı ki, məsciddə insanın halı necə olmalıdır? Birincisi, sən gəlirsən Rəbbinin huzuruna və düşün ki, orada insanlar namaz qılır, bəzilər Quran oxuyur və hansısa birimiz əgər orada danışırıqsa, artıq o insanların vallahi haqqına girmiş oluruq. Və bir mömin üçün, düşünən bir mömin üçün kifayətdir ki, bir insanın, bir qardaşının haqqına girməyin və düşün ki, sənin nə qədər yüklənməyinə gətirib çıxarır. Və o qardaşının haqqını sən ödəyə bilməzsən, illa ki, o sənə halallıq vermədikcə. Və bunu düşünməliyik.